Salam. Bugün mən sizə insanın qan dövranı haqqında danışacağım. Biz keçən mövzumuzda insanın ürəyinin quruluşu haqqında öyrəndik və bunu da öyrəndik ki, insan da məməlilər sinifinə aiddir və insanın ürəyi məməlilərin ürəyi kimi 4 kameralıdır. Sağ və sol hissələrə ayrılıb 2 qulaqcıq və 2 mədəcikdən ibarətdir. Və insanın qan damar sistemi qapalıdır. Yəni qan yalnız damarlarla hərəkət edir fasiləsiz olaraq. İndi isə gəlin damarların quruluşu və funksiyasına baxaq. Damarların quruluş və funksiyasına görə 3 növ damar var. Arteriya, vena və kapilyar damarlar. Arteriya və vena damarları qalındır. Kapilyar damarları isə bir qat epitel toxumasından, yastı epitel toxumasından təşkil olunur. Və bu damarlarda qazlar mübadiləsi, qidalı maddələrin daşınması, toxumalara və hüceyrələrə daşınması bu damarlarda həyata keçir. Arteriya və vena damarlarının divarı isə qalındır. Kənardan, xaricdən hər iki damarın xarici qat birləşdirici toxumadan ibarətdir. Onun daxilində isə saya əzələ qatı yerləşir. Həm vena damarlarında, həm arteriya damarlarında saya əzələ qatı var. Lakin diqqətlə şəklə fikir versək görərik ki, arteriyanın saya əzələ qatı damarında saya əzələ qatı venaya nisbətən qalındır. Bu da onu göstərir ki, arteriyalarda təzyiq daha çoxdur və arteriyalar ürəkdən çıxan damarlardır. Ona görə bunlarda arteriyalarda saya əzələ qatı qalın olur. Saya əzələ qatının altında elastiki liflər yerləşir, lifli hissə yerləşir. Və bundan sonra ən daxili qat isə epitel qatıdır. Kapilyarlar isə bir qat epitelidən təşkil olunub. Bunlarda dedik ki, mübadilə prosesləri yerinə getirilir. Arteriya qanı ürək boşluğundan çıxaran damarlara deyilir. Venalar isə ürək boşluğuna gətirən damarlara deyilirdi. Arteriya divarının saya əzələ qatı dedik ki, vena damarına nisbətən qalındır. Bunu qeyd etdik. İndi gəlin biz qan dövranı haqqında danışaq. Qan bədənimizdə, insan bədənində 2 qan dövranı var. Böyük qan dövranı və kiçik qan dövranı. Biz kiçik qan dövranına həm də ağciyər dövranı da dedik. Qan dövranı ilə böyük qan dövranı ürəyin, diqqətlə baxsaq şəkilə, ürək sağ və sol hissəyə ayrılır. Sağ qulaqcıq və sağ mədəcik, sol qulaqcıq, sol mədəcik. Böyük qan dövranı ürəyin sol mədəciyindən başlayır və aorta damarına keçir. Burada qeyd elədik və sol mədəcik qeyd olunub. Sol mədəcikdən sonra keçir aortaya, yəni yuxarı hissəyə və sol aorta qövs əmələ gətirir. Çünki biz keçən dərsimizdə məməlilərin ürəyinin quruluşunu keçəndə dedik ki, məməlilərin ürəyindən sol aorta qövsü ayrılır. Sol aorta qövsü sonradan sola tərəfi əyilir, qövs şəklindən sol aorta qövsü ilə ürəyin mədəciyindən, sol mədəciyindən başlayan qan dövranı aortadan arteriyalara ayrılır. Arteriyalarda öz növbəsində sonra kapilyarlara bölünür və kapilyarlarda qidalı maddələrin mübadiləsi baş verir. Məsələn, daxili orqanlarımızda, sonra burada ayaqlarda olan kapilyar şəbəkəni göstərib və kapilyar şəbəkələr özləri birləşib vena damarlarına əmələ gətirir. Vena damarlarının içərisində aypara qapaqlar var. Mən bayaq demədim, bu hissədə onların arasında aypara qapaqlar var. Aypara qapaqlar qanın bir istiqamətdə hərəkət etməsini şərait yaradır. Yəni aşağı hissədən, aşağı ətraflardan qanın yuxarıya doğru hərəkət etməsinə aypara qapaqlar kömək olur ki, qan bir tərəfli bir istiqamətdə yuxarıya doğru hərəkət etsin və aşağı ətraflardan və yuxarı başa gedən yuxarı ətraflardan
qollardan və başa gedən arteriya damarları kapilyarlara, onlar da öz növbəsində venalara birləşir. Venalar isə yuxarı boş vena və aşağı boş vena gəlib ürəyin sağ qulaqcığına tökülür. Deməli, böyük qan dövranı ürəyin sol məddəciyindən başladı, aorta damarı ilə və arteriyalara ayrıldı. Arteriyalar da öz növbəsində bədənin bütün nöqtələrinə paylanır, kapilyar damarlar əmələ gətirir və kapilyarlar birləşib vena damarı ilə aşağı və yuxarı boş vena ilə gəlib ürəyin sağ qulaqcığına tökülür. Bu böyük qan dövranıdır. İndi isə gəlin kiçik qan dövranı haqqında danışaq. Kiçik qan dövranına biz ağciyər dövranı da deyirik. Ağciyər dövranı, kiçik qan dövranı ürəyin sağ qulaqcığına tökülən böyük qan dövranından gələn qan keçir ürəyin sağ mədəciyinə. Və kiçik qan dövranı ürəyin sağ mədəciyindən başlayır. Sağ mədəciyindən ağciyər kötüyü də deyirik biz buna. Ağciyər arteriyasına keçir. İlk öncə ağciyər kötüyünə və sonra ağciyər arteriyalarına. Burada qeyd etsək, şəkildə də qeyd olunub. Bu hissədən qan çıxır, yuxarı hissədən. Sağ və sol hissəyə ayrılır, arteriyalara ayrılır. Çünki iki ağciyərimiz var. Hər bir hissəsinə bir damar ayrılır, arteriya damarı. Və orada gedib kapilyarlarda karbon qazı ilə zəngin olan qan oksigenlə zənginləşdikdən sonra kapilyarlar birləşib vena damarlarını əmələ gətirir. Özü vena damarı olsa da içərisində oksigenlə zənginləşmiş qan olur. Baxın, bu hissədən oksigenlə zənginləşmiş ikisi sağ ağciyərdən, ikisi isə sol ağciyərdən, yəni ümumilikdə 4 dənə damar ürəyin sol qulaqcığına gəlib tökülür. Deməli, sağ mədəcikdən başlayan venoz qan ağciyər kötüyü ilə, yəni ağciyər arteriyaları ilə ağciyərlərə getdi. Adı arteriya damarı olsa da içərisində venoz qan olur. Ağciyərlərdə oksigenlə zənginləşdikdən sonra həmin qan ağciyər venalarına toplanır və ağciyər venalarının vena damarı olmasına baxmayaraq içərisində artıq arterial qandır. Vena damarları ürəyin 4 dənə ağciyər venası ürəyin sol qulaqcığına açılır. Bu bilirsinizmi hissəsində maraqlı bir məlumat paylaşıb. Deyir ki, ağciyər dövranını ilk dəfə 1242-ci ildə İbn ən-Nəfis təsvir etmişdir. O ürəyin sağ mədəciyindən arteriyaya vurulan qanın ağciyərlərə qidalanmaq üçün deyil, oksigenlə zənginləşmək üçün getdiyini və ürəkdə sağ mədəciklə sol mədəcik arasında keçid olmadığını bildirmişdir. Deməli, ilk dəfə kiçik qan dövranı haqqında məlumat verən İbn ən-Nəfis olmuşdur. Qan təzyiqi haqqında gəlin danışaq. Qan təzyiqi insanda ürəyin mədəciklərinin yığılması və boşalmasının divarlarına göstərdiyi təzyiqə biz qan təzyiqi deyirik. Qan təzyiqi mədəciklərin sistolası zamanı yaranan təzyiq maksimal. Yəni sistola nə idi? Mədəciklərin yığılması. Mədəciklərin yığılması zamanı olur maksimal təzyiq. Bu olur 110-120 mm civə sağlam insanlarda. Diastolası zamanı, yəni boşalması zamanı yaranan təzyiq isə minimal təzyiqdir. Qan damarlarla hərəkət etdikcə təzyiq tədricən azalır. Çünki ən böyük təzyiq aorta damarındadır. Sonra təzyiq kapilyarlarda nisbətən azalır. Ən aşağı təzyiq isə vena damarlarında olur ki, hətta o vena damarlarında biz deyirik ki, mənfi təzyiq belə olur. Deməli, ən böyük təzyiq arteriya damarlarında, sonra kapilyar, sonra vena istiqamətində oldu.
Orta yaşlı sağlam insanlarda sakit halda normal sistolik, yəni sistolik təzyiq maksimal 110-120 mm civə sütunu, diastolik təzyiq isə minimal 70-80 mm civə sütununa bərabər olur. İndi bunlar arasında maksimum və minimum fərq deyərsə bizə, onda biz maksimum fərq deyərsə 120 çıxırıq minimum fərq, yəni minimumu 70-i bərabərdir 50. Deməli maksimal fərq, maksimum fərq 50 mm civə sütunu, minimum fərq isə 110-dan çıxacaq 80-i bərabərdir 30 mm civə sütununa bərabər olacaq. Fərq dediyimizdə. Arterial təzyiq insanın yaşı ilə də əlaqəlidir, həyat tərzi ilə. Bəzən insan əsəbi olduqda və hər hansı bir streslə bağlı təzyiqi qalxa da bilər, aşağı düşə bilər. Məsələn, təzyiqin qalxmasına biz deyirik hipertoniya, yəni yuxarı təzyiq. O zaman arterial təzyiq normadan yuxarı olur ki, bu da normal hal deyil və hipotoniya isə təzyiqin aşağı olmasıdır ki, bu zaman insanda bir sıra fizioloji proseslər baş verir. Məsələn, baş gicəllənməsi ola bilər, yuxusuzluq baş verə bilər insanda. Təbii ki, bunların hər biri insan üçün zərərlidir. Sağlam insanın ürəyi 110-120 və minimum 70-80 mm civə sütunu olmalıdır. Və hipotoniya, yəni təzyiqin azlığı hipotoniya, beyin toxumalarında oksigen çatışmazlığına səbəb olur ki, bu da ürək-damar sisteminin fəaliyyətində bir sıra problemlərə gətirib çıxarır. İndi isə gəlin biz qan təzyiqinin ölçülməsini haqqında danışaq. Deməli, qan təzyiqini burada fəaliyyət hissəsində ölçən cihaz biz bilməliyik tonometrdir. Tonometr özü rezin manjetdən, fenendoskopdan, bir də ona hava vuran hissədən, yəni hava hissəsindən ibarətdir. Manjeti ilk öncə biz qolumuzun bazu hissəsinə bağlayırıq və manjeti çox sıxmaq olmaz. Bazunu 1-2 sm yuxarıdan bağlayırıq və çox sıxmaq olmaz. Fenendoskopun başçığını dirsəyin çuxuruna yerləşdiririk. Nə biz itənə qədər rezin balonla manjetə hava doldururuq. Nə biz itdikdən sonra başlayırıq ventili, yəni ona hava vuran o hissə ki var, ona ventil deyirik. Ventili açaraq manjetin içərisindəki havanı boşaltmağa çalışırıq. Amma bunu birdən-birə eləmirik. Yavaş şəkildə eləyirik. Və ilk nəbz vurğusunu eşidənə qədər bunu yavaş-yavaş buraxırıq. İlk nəbz vurğusunu eşitdiyimiz vaxt tonometr nə göstərirsə, bu maksimal təzyiq olur. Amma nəbzin itdiyi andakı isə minimal təzyiq göstərir. Deməli, manjetdən havanı buraxdıqdan sonra hansı ki ilk eşitdiyimiz səs maksimal təzyiqi göstərdi, tonometrdə göstərilən rəqəm. Amma səsin, nəbzin itdiyi an isə minimal təzyiqi göstərdi. Məsələn, bəzən olur ki, qəhvə, tünd çay kimi içkilər, kafein səbəb var bunların tərkibində. Buna görə də həmin qəhvəni, çay, tünd çay içəndən sonra təzyiqimiz yuxarı olur. Bu da kafein olduğuna görədir. Kafein sinir sistemini stimullaşdırır, qan damarlarını daraldır, ürək döyüntülərini artırır. Buna görə də qan təzyiqi də artır. Əgər biz normal halda qan təzyiqimizi ölçmək istəyiriksə, onda bir neçə saat əvvəl kafeinli içkilərdir, tünd çaydır, qəhvədir içməməliyik. Nəbz haqqında danışaq. Deməli, ürəyin fəaliyyəti ilə əlaqədar arteriyaların divarlarının ritmik dalğalanması nəbz adlanır.
Arteriyaların bədənin səthinə yaxın yerlərdə, məsələn, biləyin içərisində, gicgahda və boyunda nəbz vurğularda yaxşı hiss etmək olur. Bunu normal şəraitdə biz də əlimizi biləyimizə qoysaq və yaxud biləyin içi, gicgah hissəmizdə, boyun nahiyəmizdə bunu hiss eləyə bilirik. Nəbzin tezliyi ürək yığılmalarının tezliyinə uyğun gəlir. Bir nəbz ürəyin bir dəfə yığılıb boşalmasına bərabərdir. İndi isə limfa sistemi haqqında danışaq. Deməli, limfa sistemi qan dövranı kimi limfa damarları da var. Limfa damarlarının bir ucu kör qurtarır. Limfa damarları toxunma mayesində başlayır, ucu qapalıdır və limfa kapilyarlarına keçir. Burada limfa mayesi əmələ gəlir və onlar birləşib limfa düyünlərini əmələ gətirirlər. Limfa mayesinin tərkibinin qandan fərqli olaraq rəngsizdir və bunda eritrositlər olmur. Deməli, limfa damarlarında eritrositlər yoxdur və rəngsizdir. Qan kapilyar damarlarında isə eritrositlər var və eritrositlər buna qırmızı rəng verir. Limfa isə rəngsizdir qeyd edildiyimiz kimi. Hüceyrə arası sahələrdə limfa kapilyarlarına yığılan iri limfa damarlarına toplanır. Bayaq qeyd etdiyim kimi, limfa damarlarına toplanmış limfa kapilyarları böyük limfa damarları əmələ gətirir ki, bunların da daxilində aypara qapaqlar olur. Deməli, biz həm aypara qapaqlara limfa damarlarında rast gəldik, həm vena damarlarında rast gəldik, ürək aşağı boş vena damarlarında. Bir də aypara qapaqlara biz rast gəldik ürəklə arteriya damarları arasında. Limfa damarları əhatə edən skelet əzələlərinin və də limfa damarlarının ritmik yığılması səbəbindən limfada maye geriyə axmır və limfa damarları birləşib körpücük altı venaya açılır. Burada da qeyd olunub, vena damarına açılmağı göstərir və qapaqlar da limfa damarlarında göstərilib. Limfa düyünlərində isə bəzi leykositlər əmələ gəlir ki, bu da bizim immun sistemimizin mikroorqanizmlərdən qoruyur, ölü hüceyrələrdən təmizləyib orqanizmin müdafiəsinə təmin edir limfa damarlarındakı olan o leykositlər. Limfa damarları, limfa düyünləri birlikdə limfa sistemini təşkil edir. Bu sistem orqanizmdə qanın maye tərkibi, miqdarı və qatılığının tənzimlənməsində, həmçinin orqanizmin zərərsizləşdirilməsinə mühüm rol oynayır. Bu o deməkdir ki, məsələn, limfa dedik ki, düyünlərində leykositlər əmələ gəldi, immun sistemimizi gücləndirdi və limfa damarlarına sovrulan, biz həzmi keçəndə qeyd edəcək ki, həzm sistemimizdə nazik bağırsaqlardan gliserin və yağ turşuları limfa damarlarına sovrulur və bu limfa damarlarına sovrulan yağ turşuları sonradan gəlir ürəyin. Çünki limfa damarları körpücük altı venaya açılır və bunlar da gəlib həmin gliserin və yağ turşuları ürəyə tökülür, vena damarına tökülür və vena damarından ürəyə keçir və yenidən qanın daxili qatılığının tənzimlənməsində rol oynayır. Yəni bunu demək istəyir kitabdakı bu cümlənin mahiyyəti bundan ibarətdir. İndi isə gəlin burada öyrəndiklərinizi yoxlayın hissəsinə baxaq, görək nə suallar var. Qan damarlarının quruluşu ilə onların funksiyaları arasında nə kimi əlaqə vardır? Dedik ki, qan damarları 3 növdür. Arterial, vena və kapilyar damarlardır. Bunların da bir-birindən fərqli və oxşar bəzi xüsusiyyətləri var. Kapilyar damarları bunlardan fərqlənir, çünki kapilyarların divarı nazikdir, bir qatılıdır. Amma vena və arteriya damarlarının divarı qalındır. Onlarda elastiki liflər, xaricdən birləşdirici toxumadan, saya əzələ toxumadan, epitel toxumasından ibarətdir. Deməli, biz vena və arteriya damarlarında görün neçə cür toxuma qrupuna rast gəldik. Həm birləşdirici toxuma xaricdən, sonra gəldi saya əzələ toxuması,
sonra isə epitel. 3 növ toxumaya rast gəldik damarın özündə. Sonra vena damarları da həmçinin arteriyaya uyğundur, oxşardır. Bir fərqi odur ki, vena damarlarının daxilində aypara qapaqlar var. Həm də digər fərqi isə onun nisbətən saya əzələ qatının arteriya. İkinci sual, insanda qan ürəyin sağ mədəciyindən sol qulaqcığına satana qədər hansı damarlardan keçir? Yəni burada kiçik qan dövranından söhbət gedir. Kiçik qan dövranında biz dedik ki, ürəyin sağ mədəciyindən başlayır, ağciyər kötüyünə, ağciyər kötüyündən keçir ağciyər arteriyalarına və ağciyərlərə gedir. Orada kapilyarlarda qazlar mübadiləsi getdikdən sonra kapilyarlar birləşib vena damarlarına əmələ gətirir və ürəyə vena damarı ilə, yəni ağciyər venası ilə qayıdır. Deməli, bunun istiqaməti belə olacaq. Ürəyin sağ mədəciyi, ağciyər kötüyü, ağciyər arteriyaları, kapilyarlar, ağciyər venaları, ürəyin sol qulaqcığı. Üçüncü, insanda yuxarı boş vena ilə ürəyə daxil olan qan ürəkdən bilavasitə hansı damarla çıxır? Yuxarı boş vena ilə, istər aşağı boş vena ilə ürəyə daxil olan qan vena damarı ilə daxil olur və ürəkdən sağ qulaqcığa tökülür. Sağ qulaqcıqdan həmin qan keçir sağ mədəciyə, sağ mədəcikdən də ağciyər kötüyü ilə ürəkdən çıxır. Dördüncü, limfa dövranının qan dövranından fərqli cəhətləri nədir? Biz dedik ki, limfa damarlarının fərqli cəhəti oydu ki, limfa damarlarında eritrositlər yoxdur, rəngsizdir. Bu bir fərqi, qan damarlarından fərqi. Sonra limfanın əsas fərqindən biri odur ki, biz qan dövranının keçəndə deyirik ki, həm ürəkdən çıxır, yəni mərkəzdən uzaqlaşır, periferiyaya gedir, həm də periferiyadan ürəyə qayıdır, mərkəzə qayıdır. Amma limfa dövranında bu yalnız bir istiqamətdə, periferiyadan mərkəzə doğrudur. Yəni mərkəzdən periferiyaya doğru deyil. Sırf çünki limfa damarlarının bir ucu kör qurtarırdı və toxumalardan başlanıb limfa kapilyarları iri limfa damarlarına açılırdı. Onlar da gəlirdi, tökülür körpücük altı venaya və ürəyə. Sonra verilmiş hansı damarlar insanın böyük qan dövranına aiddir? Burada birinci aorta verilib. Aorta böyük qan dövranına aiddir. Ağciyər venası bu kiçik qan dövranına aiddir. Ağciyər kötüyü kiçik qan dövranına aiddir və aşağı boş vena böyük qan dövranına aiddir. Çünki aşağı və yuxarı boş venalar başdan yuxarı boş vena, ətraflardan isə aşağı ətraflardan isə aşağı boş vena ilə gəlir, ürəyin bayaq dediyimiz kimi sağ qulaqcığına tökülür. Bu dərsimizdən də bu qədər. Ümid edirəm ki, hər kəsə aydın oldu. Sağ olun.